Hörmətli tamaşaçılar, ümumiyyətlə gündəlik həyatda çox vaxt itirilən əşyaları tapırıq. Sualım var da, bugün sual belədir. Ümumiyyətlə, ey insanlar, tapdığınız əşyanı istifadə edirsiniz, yoxsa sahibinə qaytarırsınız? Çox maraqlı bir sual olardı, həm mənim üçün, həm də sizin üçün. İstəyirsiniz, sualım varı izləyin, başından sonuna qədər siz də şahid olun, görün. İstifadə edirik, yoxsa sahibinə qaytarırıq. Aleyküm. Necəsiz? Nə var, nə yox? Vaxtınız var? Adınız nə idi? Sadiq. Sadiq. Mən. Sadiq qardaş, sualım var sizə. Bax, belə bir sual soruşur. Tapdığınız əşyanı özünüz istifadə edərdiniz, yoxsa sahibinə qaytarardınız? Qaytarardım. Niyə? Çünki mənim yerimdə yox. Olub belə haqqəsan? Yox. Olmuyor. Yox. Qaytırardınız. Çalışardım. Qiymətli də olsa. Çalışardım qaytarmaq. Yəni çalışardım necə? Axtarardınız, yoxsa... Axtarardım, tapa bilməsəm götürərdim özümə. Özünüzə götürərdiniz. Bəli. Nə qədər axtarardınız? Bir az axtarardım. Nə qədər? Təxminən... Necə? Yəsini çıxsıydı o verərdik də yəqin ki. Yəsini hardan tapacaqsən? Bax, məsəl üçün burada düşüb bir dənə telefon və ya nə bilim bilərzik və ya axı saat. Yəsi də yaşayır nə bilim mikrorayonda. Yox, onda onun yəs gəlməsə yəqin qalır da götürür. Belə haqq hesab olardımı ki, Sadiq, qəzetə verərdin və ya radioya elan verərdin ki, filan-filan yerdə, filan parkda... Verərdik də. Çox qiymətli bir şey olsun, ola bilər, apara verərdik. Adınız nədir? Tərlan. Kişi kimi Tərlan? Kişi kimi. Halaldır. Olub belə olmuyub, deyirsiniz. Məndə yaxalım. Olsa söz verirsə, həli. Yaxşı. Görək də, zaman göstərər. Sağ olun. Tələsmirsiniz ki, gəzirsinizsə deməli tələsmirsiniz. Adınız nədir? Füzuli. Sizin? Ceyhun. Ceyhun qardaş. Yəqin siz böyüsünüz də yaşca. Füzuli qardaş. Bax, belə bir sual soruşun. Amma kişi kimi cavab verə. Yəni, çəkir, itramat batır. Qoy, biz düzgün görsənə, filan fəşməkən, yox. Çox zəhmi. Tapdığınız əşyanı özünüz istifadə edərdiniz, yoxsa sahibinə qaytırardınız? Baxır əşyaya, mən bilməyəm, mən... Yəni, o tapdığım əşyaya, yəni, tapsaydım əgər, yəni, kimsə baxsaydım gəzsə, yəni, qaytarardım. Amma baxsaydım ki, yox, yəni, kimsə gəzmir, mən ki, onu götürərdim yəqin ki. Amma mənim yerimə başqa bir adam olsaydı, həmin hərəkət edəm. Bax, məsəl üçün, dəyərindən söhbət geçsə, lap dəyərli bir, qiymətli bir əşyadırsa, görsünüz ki, haradasa deyək ki, 1000 dollar, 2000 dollar qiyməti var. Və 100 metr o tərəfdə də görsünüz, adam həyəcanla axtarır onu. Və əlinizdəki də çox dəyərli, qiymətli bir əşyadır. Gedib o adama qaytarardınız, yoxsa qoyardınız cübbə, yolunuza davam eləyərdiniz? Dedim axı, yəni axtaran olsa qaytarardım. Kişi kimi? Kişi kimi. Amma axtaran olmasa? Axtaran olmasa kimə verə bilərdim? Yəni nəzər yetirərdiniz də sana sonra? Əlbət. Və Ceyhun qardaş necə? Şey edinə. Mən nə deyim? Dedi də. Atardın yoxsa belə keçmə, nəyəmə lazım? Yox, niyə atıb? Niyə atıb? Bunun kimi bir başqa adam gəlib tapsaydı, o da götürüb aparardı. Yəni, bu ki, atmazdı ki. Onu tap. Qoyardın cübbə. Axtaranmasa qoyardın. Sağ ol, qardaş. Yorulmayasın. Amma belə bir şey tapanda, o yaxşı fikirləşin. Ətrafa bir nəzər salın. Ondan sonra, nə bilim, daha indi özünüz bilərsiniz. Yəni, mən ətrafa nəzər salacaq, yəni
axtaran olsaydı verərdim. Yəni axtaran olmasaydı mən nə edə bilərdim? Ya bir stolsla qoyub getdiniz evin şey, başqa bir nəfər gəlsin götürsün aparsın. Cümlə qoyardınız. Qoyardınız cümlə, nəzər yetirərdim, yəni axtaran varsa verərdim. Axtaran olmasaydı necə? Sağ ol, sağ ol. Adınız nə idi? Emil. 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 L. Hə. Neçə yaş var? 19. 19. Olub belə bir haqqısa ki, tapdınızsınız nəsə bir əşyanı, qiymətli bir əşyanı və onu cibinizə qoymuşsunuz, istifadə eləmişsiniz, sahibinə qaytarmamışsınız. Yox, cibimizə qoymamışıq, axtarıb tapıb vermişik yəsinə də. Heç cibə qoymamışsınız? Xeyr, xeyr. Buna mən necə inanım? Necə inanım? Mən necə inanım? Yoxlayaram ha səni, bax indi biraz sonra bir dənə telefon ataram, sonra sən oradan gedəndə çəkərəm səni. Qurban. Yox, hələ şey. Qurbandır, telefon qurbandır. Yox, edir, sikin dəliyərəm, deyəm, problemi yoxdur. Mən hələ şey eləmirəm. Nə tapmışsan? Telefon tapmışam, şəhərdən. Qaytarıb vermişəm. Necə tapmışsınız onun sahibini? Sahibini necə tapmışam? Telefon sönməyib, yanıq vəziyyətdə olub. Zənglər gəlib danışmışam ki, demişəm, belə-belə kim danışan, qız olub. Deyib ki, mən telefonumu itirmişəm. Siz kimsiz? Dedim, yox, mən tapmışam. Gəlin görüşək, saatın yanında zaten verim sizə. Gəlmiş, görüşmüşü, qaytarmışam. Havayı. Bəli, bəli. Ucuz parasız. Pul deyəndə nə qədər pul verirdi, deyə, gəl, hörmət əlim, dedim, yoxsa mən pul istəmirəm. Bəs yaxşı, telefondan başqa nə tapmışsınız? Bax, belə qiymətli amma. Telefondan başqa heç. Ancaq bir dəfə olub, o da telefon. Telefon. Onu da qaytarmışsınız. Bəs deyək ki, tapdığınız telefon nə nəqd olardı, məsəl üçün, neçəyə olardı sizcə? Olardı, haradasa 350 manatı. 350 manatı. Deyək ki, 1000 manatlıq, 2000 manatlıq bir əşya tapdınız. Bunu necə? Tamahkarlıq göstərib cibinizə qoyardınız, yoxsa onu da axtarardınız? Xeyr, onu da axtarıb, əziyyəti ilə tapardıq, verərdik, qaytarardıq gəlsin. Həqiqətən. Düz. Emin halaldır, qardaş. İnşallah biz ən çox cavanlardan istəyirdim bu sualı soruşun. Görüm, çünki insandakı tamahkarlıq elə bir şeydir ki, nə sahibini axtarmaq. Bəziləri görsən ki, orada sahibi axtarır həyəcanla, amma cibişdana gedirsiniz. Amma həqiqətən bunu edirsənsə, halaldır. Qoy tamaşaçılarımız da izləsin. Emil nə vaxt əşya tapsa, onu qaytarma iqtidarına, necə deyirlər, malikdir. Qardaş, sağ ol. Salam əleyküm, ağsaqqal. Necəsiz? Yaxşı olasınız inşallah. İstirahət edirsiniz? Hə, də. Nəsə fikirləşirsiniz? Hə, nə fikirləşməyəm. Hər şey qaydasındadır. Hər şey qaydasındadır, şükür Allah. Şükür Allah, tək problem olmasın. Ağsaqqal, ad nədir? Hə? Ad. Ad? Adınız nədir, adınız? Məmmədəli. Məmmədəli. Neçə yaş var? 77 olacaq, yanvarın 29-unda. İnşallah, inşallah. Xeyirli keçirəsiniz. Məmməd Əli dayı, olubmu belə həyatda nəsə tapmısınız əşya? Olub belə nə? Qiymətli əşya? Yox, elə qiymətli əşya tapmısınız. Ucuz əşya? Ucuz əşya birdən düşür, nə bilim, gerində görürsən ki, bir şey. Məsələn, indiyənə qədər nə tapmısınız? Ola bilib ki, bir şey tapmışam, görürəm ki, lazım, kiməsə də lazım, götürüb qoymuşam kənara. Görürəm ki, nə bilim, bir dəsmaldır, bir şeydir, bir... Sualımız bilsiz nədir? Ümumi olaraq, bax, belə bir sual soruşardım sizdən. Tapdığınız hər hansı bir əşyanı, qiymətli və ya qiymətsiz, yəni o sizin deyil, onu istifadə eləyərdiniz, yoxsa sahibinə qaytarardınız? Onu sahibinə qaytarardım. Necə axtarardınız o sahibini? İndi ya poçta verərdim, ya indi bir orqana deyərdim, ya bir elə yer var ki, qoyardım ki, ora ki, bunu kimsə də axtarır. Başqa... Amma indiyənə qədər başınıza belə bir iş gəlməyib. Heç bir vaxtı olmayıb, mən olsa da gərək qaytarım. Ona görə ki, mən haram maldan... Heç vaxt istifadə eləməmişsiniz. İstifadə eləməmişəm, eləmərəm də. Nəvələr var? Nəvələrim var, bəli. Bax, heç olmasa belə bir mövzu açılıbmı ki, və ya nəvəniz hər hansı bir əşya tapılmı ki, baba bunu tapdım, siz də ona tövsiyə eləmişsiniz ki, apar qoy yerinə. Oğlum, mənim qızım, nəvəm burada məktəbdə oxuyur, deyir, baba tapmışam gələndə. Kitab tapmışam. Deyirəm, qızım qaytar, apar məktəbə, kimin sadır bəlkə də verir. Belə şeylər olub. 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 Neçə nəvəniz var? İki qız nəvəm var, bir oğul. Bu sadəcə qız nəvədə olub, belə tapıntı əşya, yoxsa? Qız nəvədə olub. O birisiləndə olmuyor? Yox, olub. Olsa baba kimi deyərdiniz ki, apar qaytar. Həba, mən ona həmişə demirəm, balas. Heç bir vaxtı
başqasının malına göz dikmə, haram lazım deyir. Heç bir kədər elə də olmayıb. İstifadə eləmək olar ümumiyyətlə? Yox. Vicdan qəbul eləməz, düzdür? Qəbul eləməz, heç bir vaxt o sənə xeyir gətirməz. Onun həmcə, mən lişni haram mənə düşmür. Bir şey ki, haram mən bir şey. Biləm ki, haramdır, onu götürdüm, onu, mən onu canlı çəkməliyəm. Ümumiyyətlə, belə insanlar deyir ki, haram mənə düşmür. Ümumiyyətlə, haram adından bəllidir ki, bu haramdır da. Haramdır da, bu indi o tapmaq haramdır. Bu indi tapmışsa... Bu heç, bu tapıntıdır. Ancaq bu haramdır, gedib bilir. Ama istifadə etmək? O başqa haramdır. O kimsə də itirib, kimsə də onu axtarır, kimsə də onun gözü qalıb orada. Şeylər. Çox sağ ol, Məhəmməd Əli əmi. Sağ ol, sağ ol. Allah canımızı sağ eləsin. Aqsaqqal tövsiyəsində məsləhətimiz vardı. Biz də ondan tapdıq. Allah sizə can sağlığı. Cavabını aldıq. Sizi kimi cavanlar Allah can sağlığı versin. Sağ olun, sağ olun. Salam əleyküm. Hər vaxtınız xeyirli olsun. Xəzər televiziyası, sualım var verilişi. Adınız nədir? Cahandar. Cahandar ağa. Baxmısınız? Necə görəm, baxmışsınız. Dəliküm. Onun şərəfinə qoyublar mənim. Elə mi? Kişinin, qohumun düşürlərə. Valla, kim olur? Qazaqlı da, Göytəpəli. Yəni, uzaq-uzaq qohumdur. Baba düşür, hə, uzaq. Bəyənirsiniz də o obrazı. Bəyənirsiniz də sözü. Həyatda bəs indiki Cahandar ağa nə tərdi? Çətin oxşasın. Çətin oxşasın. Çətin, o ayrı kişi. Baxmayaraq ki, uzaq qohumdur. Hə, çətin. O kişilər ayrı kişilər. O kişilərə çətin indiki kişilər. Cahandar ağanın... Çalışsalar da çata bilməzlər. Cahandar ağanın neçə yaşı var? 55. 55 yaşı var. 55. İndi bax bir sual soruşacağım. Əgər həqiqətən kişi kimi, Cahandar ağa kimi cavab versəniz, onda mən sizi ancaq minnətdar ola bilərəm ki, həqiqətən bu verdiyiniz cavaba görə. Amma adım Cahandardır, Cahandar kimi də cavab verməliyəm kimi yox ha. İçinizdəki aləmə, fikrə və səmiyyətə görə. Yaxşı mı? Diqqət, sual gəlir. Tapdığınız əşyanı istifadə edərdiniz, yoxsa sahibinə qaytarmağa çalışardınız? Çalışardım ki, əlbəttə qaytarasan onu. İndi o, əgər sahibini tapa bilmirsənsə, istifadə eləyərdim. Eləyərdiniz? Tapa bilməsiydim sahibini. Bax, deyək ki, çox qiymətli bir əşya tapmışsınız. Bu, qızıl əşyası da ola bilər, telefon da ola bilər, nə bilim, saat da ola bilər və s. və ilaxır. Çox qiymətli əşyalar var ki, insan həqiqətində tapır onu. Bəli. Onu neçə gün axtarardınız sahibini? Bir həftə, 10 gün. Ondan sonra istifadə eləyərdim. Hansı vasitələrdən istifadə eləyərdim? Soruşardım. Kim nə? Harada ki tapmışam, o ərazidə ki, kim nə itirib burada, nə təri. Deməzdim ki, nədir? Tapdığımı deməzdim. Ancaq kim nə itirib burada, nədir? Onu öyrənmək üçün dəqiq bu adamız. Vay, elə biləmək. Mən bir dənə hadisənin şahidi olmuşam həqiqətən. Adam qızıl əşyası tapıb və indi müasir aləmdə yaşayırıq. Hansı ki, radio var, televiziya var, nə bilim, qəzet var. Bax, onlara elan verir, o sahibini tapıb çıxartmışdı. Siz bundan istifadə eləyərdiniz, təmiz söhbət. Bu yadıma gəlmədi, ağlıma gəlmədi. Bax, bundan da istifadə eləmək. Eləyərdiniz? Eləyərdim, bəli. Halallıq olsun, bəli. Yəqin ki, o əgər qiymətli maldırsa, o adam da yəqin ki, nəsə halallıq, nəsə şirinlik verəcək. Cahandar ağanın borcu olsaydı, 2000, 3000 dollar olmasın, olsaydı. Və o tapdığı əşyada o borcu örtbastır eləsəydi, yəni o məbləqdə olsaydı, yenə qaytarardınız mı? Onu mən o borcu ödəmək üçün onu istifadə eləsəydim, elə fırlana bilərdi ki, ondan da daha çox borçlu ola bilərdim, borca düşərdim. Ona görə eləməzdim, ancaq ona görə. Bundan sonra mənim sualım yoxdur sizə. Ay işçi qüvvəsi! Hey, hey! Ay işçi qüvvəsi! Rəhmətli və şədibat deməmiş. Sən olma, qoy bunlar olsun. Olmasın, bu olsun. Ay,
Usta gel, gel, gel. Gələsiydilər, amma gəlməz oldular. Cavab verəsiydilər, amma verməz oldular. Sualımız buydu ki, tapdığınız əşyanı sahibinə qaytarardınız, yoxsa özünüz istifadə edərdiniz? Çox çətin bir sualdır. Elə bu sualın cavabını öyrənmək üçün yaxınlaşırıq sahibimizə. Salam əleyküm. Nə var, nə yox, necəsiz? Xəzər televiziyası sualın var verilişi. Adınız nədir? Abbas. Abbas müəllim. Abbas müəllim, neçə yaş var? 47. 47 yaşınız var. Yəni, yolunuzdan eləmədi inşallah. Yox, yox, boş. 2 dəqiqə vaxtınızı alacaq. Belə bir sualla. Tapdığın şanı özünüz istifadə edərdiniz, yoxsa sahibini çalışardınız ki, tapasız və onu qaytarasız? Hər halda çalışardım, qaytarım yiyəsiz. Olub mu belə həyatda? Çox. Nə olub, məsəl üçün? Hansı əşi tapmışsınız, bax, qiymətli olaraq? Qiymətli olaraq. Bu yaxınlarda bir dənə pul tapmışam buradan, parkdan. Nə qədər? Özbək puludur, min son. Özbək pulu, tapa bilmirəm. Özbək pulu, onu istifadə eləyə bilərik, sahibini tapsaq da, tapmasaq da, nə məna kəsb edər? Amma belə olubmu, məsəl üçün, bax, həqiqətən ya telefon, ya qızıl əşyası və s. və ilaxır, yəni, həqiqətən də bu qiymətlidir. Olub, olub, telefon olubdur, tükanda qalıbdır, yiyəsin tapmışıq. Necə qaytarmışsınız onun sahibini? Elə özü zəng edib. Zəng edib öz telefonuna, demişək, filan yerdədir, gəlin götürün. Bax, belə bir sual. Sualın içindən sual çıxır. Gedirsiniz axşam üstü, evinizə gedirsiniz. Gördünüz ki, yanında görə də heç bir insan yoxdur və qiymətli bir əşya tapdınız. Bunu cibinizə qoyub istifadə edərdiniz, yoxsa deyərdiniz ki, qoy səhər açılsın, sübh açılsın, mən artıq bunun sahibini axtarıb qaytarmalıyam. Nəyər, yanımda adam yoxdursa, onun sahibini ardını tapa bilərəm. Yox, məsəl üçün, elan kimi, hansısa bir radio, bir televiziya, nə bilim, qəzet. Yiyəsi çox çıxar onun elə. Amma əşyanın adını çəkməyəcəksiniz. Ki, filan məkanda belə bir əşya tapılıb. O, biraz qəliz məsələ, qaytarmaq. İstifadə eləyərdiniz. Bunu hər halda elə dolar. Mən elə gəl, onu ham eləyəm. Ham eləyəm. Çox sağ olun, sən mücavə görə. Salam əleyküm. Əyaq saxlaya bilərsiniz. Sual soruşum. Çox sağ olun, çox sağ olun. Bax, belə bir sual soruşmaq istəyirəm xanım. Adınız nə idi? Sevda. Sevda xanım, tapdığınız əşyanı özünüz istifadə edərdiniz, yoxsa sahibinə qaytarardınız? Yox, çalışardım, qaytarardım. O çalışmaq necə olardı? Yiyəsini soruşarsan, harada tapmışsan, o əndə vardı olan qohumdan, qonşudan, yoldadırsa gedəndən və yaxud bir yerdə qoymaq olar, məsələn, bir yaxın bir yerdə, o yiyəsi gəlb oradan götürərdi. Hansı vasitələri işlədərdiniz? Qəzet mi, radio mu, yoxsa elə biraz bir gün, iki gün axtarıb, yoxsa istifadə edərdiniz? Yox, qəzet, radio, nə bilir, mən elə ki, istifadə, ancaq yəqin ki, mən qohum qonşudan soruşardım. Özüm istifadə etməyini yox. Tapdığınız əşyanı qohum qardaş necə bilər? Əşyanı, həmin, bax, o həndəvərdə olan adamdan soruşardım, orada olan bir yaxın adamdan, qonşudan, nə bilir, orada qoyar, özüm istifadə etməyini yox. Olub mu belə haqq hesab et? Olub. Qaytarmısınız? Bəli, qaytarmısınız. Necə qaytarmısınız, maraqlıdır? Soruşmuşam, o həndəvərdə olan adamlardan deyə bilər ki, bəli, burada bir qadın keçib, elə bir şey itirib. Və orada qoymuşam, maqazin vardı orada yaxında, orada qoymuşam, gəlib tapmışam. Nə tapmışdınız? İndi o, demərəm. Bu əşyasıydı? Bəli. Bəs sizə nə inədir, nəsə bir təşəkkür, hörmət? Hə, təşəkkür, ancaq hörmət lazım deyil, yox. Çox sağ olun, sağ olun. Salam əleyküm. Hər vaxtınız xeyirli olsun. Necəsiz? Nə var, nə yox? Adınız nə idi? Vaqifdir. Vaqif müəllim. Neçə yaş var? 56. 56. Özümü təqdim edeyim. İstəyirsinizsə. Xəzər televiziyası sualım var verilişi. Sualı soruşan Səbuh idi. Belə bir sual var. Tapdığınız əşyanı
Özünüz istifadə eləyərdiniz, yoxsa sahibinə qaytarardınız? Çalışsaq sahibinə qaytarardı, tapsaq əgər. Olur mu belə haqq hesab? Bəli, olur. Nə tapmısınız? Nə bilim, belə işlədiyimiz yerdə pul olub, nad olub. Sahibinə demişəm kimindir, nə bilim, gəlsin. Nə qədər pul? 1000 manat, 2000 manat? Və, olub 1000 manat. 1000 manat? 1000 manat, 2000 manat, nə bilim, belə. Köhnə puluna yox ha, təzə puluna. Yox, təzə puluna hələ ki, cama çıxmayın. Bəs yaxşı, qiymətli əşya deyək, necə, tapmısınız mı? Xeyr, tapmadım. Tapsanız qaytarardınız sahibinə? Bəli, çalışır. Təmiz söhbət edin, ha? Təmiz söhbət, bizə haram düşmür. Sizə haram düşmür, yoxsa ümumiyyətlə haram düşmür? Yox, mənə şəxsən düşmür. Yəni, tapsanız, cibinizə qoysanız və ya onu pul olaraq istifadə eləsəz, nə olar? Ziyanlığını tap görərəm. Nə görmüşsünüz indiyənə qədər, işlətmisiniz? Bəli. Nə işlətmisiniz? Olub da, nə bilim, qapıma töyük cücə olub, şey gəlib. Kəsmişiz, ziyanlığını tapmışım. Nə edəmsiz, xəstəlik tapmışız yoxsa? Qılmışam, nə bilim, qılçam əzili, belə olub, daha ondan demişəm ki, düşmür mənə. Yəni, ziyankarlıq olub. Yaxşı, bəs deyək ki, həqiqətən də qiymətli bir əşyanı tapdınız və soruşmağa, müraciət eləməyə bir adam da yoxdur yanında yörədə. Ki, ay balam, bu kimindir? Tapmışam, saat tapmışam, telefon tapmışam, qızıl əşyası tapmışam. Yanında yörədə adam da yoxdur ki, kimdən soruşasınız və sahibini axtarasınız, tapasınız. Başqa hansı vasitələrdən istifadə eləyərdiniz ki, onun sahibini çıxardasınız üzə? Mən çalışardım da, ancaq çalışardım ki, bir böyük əşya olsa, axtarıb tapardım. Nətər çalışardınız? Nə bilim, milisiya verərdim, yəni ki, radio xəbər verərdim ki, belə bir, yəni ki, dokumentmi, nə bilim, əşyamı, nə mi? Çalışardım ki, verərdim, suav qazanım. Çox sağ olun. Sağ olun. Minnətdaram. Olar mı bu sualı sizdən soruşmaq? Mən o suala nə cavab verə bilərəm, qardaş? Mən heç nə tapmaq lazımdır, nə itirmək, heç bir şey. Heç bir şey istəmirsiniz. Birdən tapdınız. İnanmıram. Bax, bu yaxınlarda mənim həqiqətən tələbə yoldaşım küllü miqdarda pul tapmışdı. Apardı, sahibinə də çatdırdı. Amma hansı formada demirəm. Mən tapmamışam, qardaşım. 42 yaşım var, hələn bir dənə çöp də tapmamışam. Tapsaydınız? Tapsaydım, xəşkəyərim. Çox sağ olun. Ay nənələr, salam əleyküm. İsminmək olar ocağınızda. Salam əleyküm. Nətərsiz? Nə var, nə yox? Nə varsınız? Kartof da tutmamısınız? Yox, hələ belə ot yandırmışıq ki, oturaq. Nə iş görürsünüz burada? Niyə buralar əkirik? Necə bilirsiniz, əkirsiniz? Adınız nədir? Nənirsən. Dinən də. Yox, nənirsən. Dinən adı var, ay nənə. Elə bir ki, nəvənəm də. Dinən. Yaşmağı aç. Adınız nədir? Fatmadır. Fatma. Sizin? Mələkə. Mələkə. Yaxşı. Bax, bu çəkiz olsa, bizim yerimizdədir. Bizim ürəyimizdəndir ki, biz burada tülkəyim yələr. Yaxşı, yaxşı, yaxşı. Yaxşı. Ağacımızı kırmaz. Yaxşı, baş üstə, kırmazlar inşallah. Tək bu cavabı dedin, bu sualı dedin. Yəni, mesajı çatdırdın, amma bizim də sualımız var ha sizə. Bax, indiyənə qədər olubmu ki, belə nəsə bir qiymətli bir əşya tapmışsınız? Biz, buradan. Ümumiyyətlə. Tapan olub. Siz tapmışsınız, Fatma nənə tapıb? Mən tapmamışam, tapanlar olub. Üzük tapıblar, sırğa tapıblar yer belliyəndə. Fatma nənə tapıb? Yox, mən tapmamışam. Tapmamışsınız? Yox. Tapsaydınız, özünüz istifadə edərdiniz, yoxsa sahibinə qaytırardınız? Mən nə bilim sahibi kimdir? Qoyardınız cibinizə. Bəs nə? Yaxşı. Ay mələkə nənə. Gəlin qoy yana. Sən nə təri? Yox, qardaş, mən heç nə görməmişəm. Mən baxdım, yoxdur, quramam. Mən heç nə görməmişəm. Allah haqqı, mən nə üzük görmüşəm, nə saat görmüşəm. Mən heç nə xəbərim yoxdur. Mən yoldan pul tapırlar, imam haqqı verim adı. Mənim baxdım, haradadır elə bir cəmanət gələm, tapam, tapıram. Tapıram, baş gəlir. Yaşmağı o aş da, bu aşın malalan kimi bürütlənmirsən, nə olur? Bax, ümumiyyətlə deyək ki, mələkə nənə nəsə bir şey tapdı. Onu özü istifadə eləyər, yoxsa sahibinə qaytarar? Yox, başımı deyəm, buram, nəqə tapıram. Yox, tapsaydım. Tapsam, mənim yazığım gələr, sonra eləyərəm. Qaytarardım. Hə, yazığım gələr. Nə biləsən ki, kimdir, nəçidir, nətər qaytarardın onu? Yoldaşlarıma deyərəm ki, uşaqlar, burdan bir şar tapmışam, ya bir dənə bir şey tapmışam. Bunu sonra deyək ki, ay mələkinənə, öz aramızdır bax, təmizdir nə. Deyək ki, nəsə bir qızıl əşyası tapmışam.
ona da ehtiyacım var, pul olarak çevirərdin, istifadə eləyərdin. Qoyardın cübbə? Onu yazıcıqsa verərim. Yazıcıqsa deyərim, yazı sənin, yazı mənim. Niyə ki, Allah yuxarıdan baxır, Allah baxır yuxarıdan. Verərim, hə. Yox, daha çalışmaq lazımdır ki, gərək qaytarasan da, hə? Yazıcıqsa, düz yazıcıqsa, bəzi yalanla deyəcək ki, mənimdir. Hə, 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 sizə xeyirli isimməklər. Tikili tikməsinlər. Yaxşı. Xahiş edirəm. Burada tikili tikməyin. Çünki bu nənələr, bu babalar burada işləyirlər, zövq alırlar burdan. Və hər hansı bir, vallahi bas söz deyirəm bu nənələrin yerinə. Burdan da nəsə tapsalar gətirib qaytaracaqlar. Salam əleyküm. Olar bir sual soruşmaq. Bilsəniz, Xəzər televiziyası sualım var verilişi. Adınız nə idi, müraciət edim adınızla? Niyə, sonra? Nuriyyə xanım. Nuriyyə xanım, bax belə bir sual soruşmaq istəyirəm. Tapdığınız hər hansı bir əşyanı özünüz istifadə edərdiniz, yoxsa sahibinə qaytarardınız? Qaytarardım. Qaytarardınız. Sağ olun. Salam əleyküm. Necəsiniz? Yətərsən. Adın nədir sən? Rövşən. Rövşən. Rövşən, bax belə bir sual soruşsam, cavab verərsən. Suala bax diqqətlə qulaq as və təmiz cavab ver. Yaxşımı? Bax, tapdığın əşya cibə qoyardın, yoxsa onun yiyəsinə qaytarardın? Hansısa bir əşya tapmışsan, deyəlim ki, yerdən. Onu özün cibə qoyardın, yoxsa sahibinə qaytarardın? Yiyəsinə verərdim. Necə axtarar tapardın onun yiyəsini? Yanımda olsa soruşaram, gördüm kim vardı yanımda, yiyəsinə qaytararam. Yoxsa cibə qoyardın? Bəli. Təmiz söhbət. Bəli. Necə yaşın var? 14. Bax, sənə bir məsləhət verim. Çalış onun yiyəsini axtar tap. Hardan tap? Nə bilim, hardan tapırsan tap. Ya da görsən yiyəsini tapmırsansa, at bir yerə kim götürər, götürər. Yəni, gəlgin ki, gəlib onu sahibi tapar, götürər o məkandan. Yaxşı? Bax, sualım var. Səbuhi bunu sənə tövsiyə gördü. Artıq özün bilərsən, Rövşən. Yaxşı qadası, sağ ol. Ən hörmətli tamaşaçılar, Əhmədli qəsəbəsinin sakinlərinə biz bugün sual soruşduq və cavab da aldıq. Bunu sadalamağa artıq heç bir ehtiyac yoxdur. Siz də şahid oldunuz ki, nə kimi fikirlər, nə kimi cavablar söyləndi. Amma sualım var da belə bir mesaj var həmişə və onu mən deyirəm, diqqətli olun. Tapılan əşya bizim deyil. Çalışaq ki, onu sahibinə qaytaraq. Çünki hər hansı bir formada biz onu istifadə eləsək, Aqsaqqalın dediyinə görə biz ondan xeyir tapmarıq. Növbəti proqramda sualım var da görüşmək ümidi ilə özünüzdən müğayət olun.